Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Nigeriya sahillərində dəniz quldurlarının hücumuna məruz qalan Modstar gəmisinin 4-cü kapitanı Furkan Yarin ilə 2 dəfə telefonla danışıb. Bununla bağlı Xəbər Qlobal məlumat yayıb. Bildirilib ki, Furkan Yarin ölkə başçısına gəminin hücumdan sağ qurtulan digər iki ekipaj üzvü ilə birlikdə Qabona doğru hərəkətdə olduğu məlumatını verib. Erdoğan isə öz növbəsində prosesi yaxından izlədiyini və girov götürülən digər ekipaj üzvlərinin xilas edilməsi üçün gərəkli bütün təlimatları verdiyini bildirib.